Salam əziz izləyicilər, bugün sizlərə past continuous tense form, yəni keçmiş davam edici zaman formasını izah edəcəm. Keçmiş davam edici zaman forması keçmişdə hər hansı bir vaxtda davam etməkdə olan hərəkəti bildirir. Öncə buna bir izahat gətirim, Azərbaycan dilində izahat gətirim ki, daha rahat başa düşəsiniz. Məsələn, deyirəm ki, dünən saat 2-də mən televizora baxırdım, yəni televizora baxmağı davam edirdim. Dünən saat 3-də anam mətbəxtə yemək bişirirdi. Bu da keçmiş davam edici zamandır. Yəni, keçmişdə hər hansı bir vaxtda davam edirdi. Həmin vaxt davam edirdi. Bu zaman forması belə düzəlir. To be fiilinin keçmiş zaman formaları was və ya were. Üstəgəl participle 1. İndi bunun da nə olduğunu deyəcəm. Participle 1. Feili sifət 1. Feili sifət 1 feilin sonuna ing şəkilçisi əlavə etməklə düzəlir. Yəni, feil kökü, üstəgəl, ing şəkilçisi. Ing deyirlər bizim uşaqlar əsasən. Fikir verirəm ki, ing kimi səsləndirirlər. Sadəcə mən ingi sərfləri səslənişini dedim. Ing şəkilçisi əlavə olunanda feilə feil participle 1 halına düşür. Keçmiş davam edici zaman da belə düzəlir. Ümumiyyətlə, davam edici zamanların digərlərini də izah edərəm ayrı videolarda. Bütün davam edici zamanların xəbəri participle 1 ilə düzəlir. Sadəcə olaraq to be-lər dəyişir. Başqa heç nə dəyişmir. Was were-nin şəxslərə görə necə istifadə olmasını keçmişik, amma yenə də təkrar bizə zərər etməz. I, he, she, it. Demişdik ki, bunlarla was işlənir. Yerdə qalan şəxslər we, you, they. Bunlarla isə were işlənir. Məsələn, bir nümunə yazaq. Elə burada yer var yazım. Ya da qoy, rahat olsun. Adını silim. Adı bizə lazım deyil daha. Yəqin ki, götürdünüz. Məsələn, deyirəm ki, he was watching TV at 2 o'clock yesterday. Tərcüməsi odur ki, o dünən saat 2-də televizora baxırdı. Baxın, görək düsturumuz yerinə oturub mu? Mübtədadan sonra was və ya were əlavə etməliyik. He ilə was işlənir deyə, were yox, was əlavə edirik. Was. Sonra nə əlavə etməliyik? Participle 1. Bizə lazım olan feilə ing şəkilsi. Watch izləmək feilidir. Ing də əlavə etdik, düzəldi. Was, üstəgəl participle 1 oldu. Participle 1 deməmək üçün hər dəfə sadəcə olaraq P1 də deyə bilərsiniz. Bizim dilimizdə və yaxud P1 deyə bilərsiniz ingilis dilində. Elə özümüzdə öyrəndik ki, daha rahat olsun. Participle 1. Watching-ə də ing artırdıq, qalan cümlədə olduğu kimi getdi. Bir dənə cəm isimlərə də nümunə yazaq. Cəm şəxslərə bunları silək. İndi deyirəm ki, they were cooking a cake at that time yesterday. Dünən saat, saat yoxdur. Dünən həmin vaxt, at that time, dünən həmin vaxt onlar tort bişirirdilər. Baxın, they cəm əvəzi idi. He, we, you, they ilə were istifadə olunurdu axı. Ona görə was yox, were yazdıq. Feilə də mütləq ing şəkilçisini əlavə etdik ki, feil demək P1-ə çevrilsin. Bu oldu bizim təsdiq formamız. Təbii ki, şəxslərlə işlənəndə, bunu da demişəm, to be fiilinin keçmiş zaman formalarını keçəndə, cəm şəxslərlə işlənir. Cəm şəxslərlə yox, cəm isimlərlə üzr istəyirəm. Were, tək isimlərlə isə was.
Məsələn, mən burada he-nin əvəzinə desəydim ki, məsələn, tunar istifadə olunacaqdı, yenə də was. Çünki tunar bir nəfərdir. Amma məsələn, burada deyin əvəzinə deyirəm ki, tunar and Ali. Tunar və Ali. İki nəfəri deyirəm deyə olacaqdı were. Cəm oldular deyə. Bir də sual inkar formalarına baxaq, zaman zərflərinə baxaq, bitirək. Yəni, sadə, rahat qaydadır. Yenə də nəyisə başa düşməsəniz, rəydə yazın, bir də izah edərəm. Demək, sual formasını düzəltmək üçün was were-ni keçiririk mübtədanın əvvəlinə. Normalda cümlə mübtəda ilə başlayır axı. Amma sualda was were-ni keçiririk əvvələ. Ümumi sualda təbii ki. Məsələn, deyək belə də qoyum, rahat görünsün. Was he watching TV və cümlənin davamı olduğu kimi gəlir. At 2 o'clock yesterday. Dünən saat 2-də o televizora baxırdı. Bayaq was buradaydı, eləmi? Buradan gətirib əvvələ qoyuruq. Olur sual forması. Yəni, çətin bir şey deyil. Eləcə də, were they cooking? Davamını yazam. Were they cooking a cake at that time yesterday? Dünən həmin vaxt onlar tort pişirirdilərmi? Were də buradaydı bayaq təsdiq cümlədə deyilən sonra gətirdiyi onu qoyuruq. Əvvələ olur sual forması. İnkar formasında isə was were-dən sonra sadəcə not inkar hissəciyini əlavə edirik. Məsələn, he wasn't, qısaca wasn't da yaza bilərik. Siz onu da belə qeyd edeyim. Wasn't, was not deməkdir. Weren't, were not deməkdir. Yəni ki, eyni şeydirlər bunlar. Qarışdırmayın görəndə, qısaldılmış formasıdır sadəcə. Demək, he wasn't watching TV. Davamı olduğu kim gəlir? O dünən saat 2-də televizora baxmırdı. They weren't cooking. Davamı da yerləşmir deyə yazmıram. O dünən, onlar dünən həmin vaxt tort bişirmirdilər. Sadəcə not artırdıq, bu isə qısaldılmış formasıdır. Not əlavə olunub, amma qısaldılıb. Eyni şeydir, yəni were not deməkdir, yuxarıdakı da was not deməkdir. Bu oldu bizim inkar formamız. Bir də qaldı bizim zaman zərflərimiz. Onları da yazın. Zaman zərfləri konkret zaman zərfləri deyil. Sadəcə olaraq saatla bildirə bilərik, həmin vaxt deyə bilərik. Yenə də mümkün olan nümunələri qeyd edim. Məsələn, at that time, yesterday. Tərcüməsini yazın. Dünən həmin vaxt. Və yaxud da burada yesterday-in əvvəzinə deyə bilərdim ki, at that time, the day before yesterday, sırağa gün həmin vaxt. Keçmiş sadə zamanın zərfindən götürüb bunun sonuna qoyanda keçmiş davam edici zamanı əldə edə bilərik. Hamısında yox təbii ki, bəzilərində. Və yaxud da deyirəm, at that moment, belə bir ifadə də var. At that moment, məsələn, last day. Last day elə yesterday sinonimidir. Sadəcə fərqli şəkildə versinlər deyə bu cür görə bilərsiniz testlərdə. Ötən gün həmin vaxt, at that moment, at that time, həmin vaxt, o vaxt. Sonda isə istənilən bir zaman qoya bilərik. Dünən, sırağa gün, keçən həftə, belə bir şeylər də ola bilər. Bir də saatlar verilə bilər. Məsələn, at 3 o'clock yesterday. Dünən saat 3-də. Və ya at 5 o'clock last Monday. Keçən bazar ertəsi günü saat 5-də. Baxın, belə-belə şeylərə rast gələ bilərsiniz. Təbii ki, yəni, bunlar dəyişən saatlardır, dəyişən zamanlardır. Sadəcə bilin ki, bu tip ola bilər. Ötən bir, hər hansı bir həftənin günü, ötən ayın, ötən günün hər hansı bir konkret vaxtını deyəcək sənə. Həmin vaxtında, saat 3-də, saat 5-də belə bir şeylər verəcək. Bu oldu bizim keçmiş davam edici zamanımız.
İzahımdan bir şey, yani hər hansı bir hissəni başa düşməsəniz, rəydə qeyd edin, mənə yazın. Mən bir daha izahat verərəm. Uğurlar.